Kimde halsızlı zat varsa 5 glukoz et. Belki glukozu. Hamıya salam aleyküm dostlar, sizinle Fuad Naxçıvanski kanalıma hoş gelmişsiniz. Bugünkü videomda yine bir kanta 60'dan danışacağım. Bugünkü videomda kanta 60'dan danışacağım. Kanta kızarmış, necə deyim, boynu kızarmış, boynu yoğun. Yani bir dənə şey var. Bayram Nurlu TikTok videolarına baxıb dostlar reaksiya bildirəcəm. Məncə gözəl bir videolar. Aşağıdan Instagram çıxırsınız, takip atırsınız, video bəyənirsiniz, like edirsiniz. Kanalıma da abunə olmağı unutmayın. Bomba videolarla qarşınızda olacağım getdiyi video. Dostlar, keçək lap birinci videoya bu boynu qızarmışın. Kendimi çok güzel görüyorum ya. Bilmiyorum güzelliğimin sırrı nədədir. Diyor ki... İki, yani benim güzelliğimin sırrı nədir? Çünkü sen k***lık yapıyorsun, o yüzden. Keçək dostlar, lap ikinci videosuna bak, qızarmışın. Mənə Moskvadan çok yazırlar direktə. Mən herkəsə çox cavab verə bilmirəm, vaxt məhdudiyyətinə görə. Buradan mən Moskvadan izləyən bütün izləyicilərimi sevirəm, salamlayıram. Sən cavab verəmiyorsun, çünki sən gündə veriyorsun. Türkçə konuşuyorum. Çünki sənin vaxtın yoxdur izləyicilərinə yazmağa. Belə pismasın, izləyicilərin də sənin özün kimidir. Yəni, sənin vaxtın yoxdur, çünki sən gündə veriyorsun. Dostlar, bu oynayalım, bir dənə videosu çıxdı qabağıma. Yerindən duran uşaq belə Bayram Nurluya söz atmaya çalışır. Əslində qorxum deyil, sadəcə hər adama cavab verə bilmərəm. Mən lazımı yerlərlə cavab verirəm. Mən öz mədəniyyətimi, tərbiyəmi qorumağa bacaran insanam. Ola bilər ki, şov biznesdə bəzi adamlar ağılsızlığından kimlərsə tırka verib üstümə qaldıra bilərlər. Amma sonu, hər şeyin sonu düzgünün və haqqının tərəfində qutalır. Ala, get löpüşümü qaşala. As-salatu ve-s-salam. Gördüğünüz gibi dostlar, bomba bir video oldu. Aşağıdan Instagram çıxınca takip atarsınız, videonu beğenirsiniz, like edirsiniz ve kanalıma da abone olmayı unutmayın. Bir de bu komentdə bu boynu ona ne demek istiyorsunuz, onları yazın. Bomba videolarla karşınızda olun.